Çox üzülürəm. Bizim çox dəyərli telejurnalist Aytən xanım, bilirsiniz ki, səhər saatlarında üzücü xəbər aldıq. Verilən məlumatlara görə Aytən xanım avtomobil qəzasına düşüb və qabırğaları qırılıb, hal-hazırda xəstəxanadadır. Mən çox üzülürəm. Mən bildirmək istəyirəm ki, Aytən çox istedadlı, çox peşəkar bir telejurnalistdir. O peşəsini çox sevir. Belə jurnalistlər çox nətər deyirlər, az-az zamanlarda yetişir. Aytən kimi jurnalisti yetişdirmək üçün illər lazımdır. Və o, bütün sahələrlə bağlı verilişləri aparmaq qabiliyyətində olan bir jurnalistdir. İstər radio, bir insanın həm radioda, həm televiziyada işləyə bilməsi, həm siyasi, həm sosial, həm əyləncə proqramların aparıcısı kimi, jurnalist kimi, araşdırmaçı kimi çalışması bu hər aparıcıya, hər jurnalistə nəsib olan xoşbəxtlik deyil. Amma bizim Aytən, mən bizim xüsusilə niyə görə deyirəm bizim, çünki o həqiqətən də bizim hamımızındır. Onun səhhəti ilə bağlı bizə məlumat veriləcək, ola bilsin, bəlkə özünlə danışa biləcəyik və mən çox üzülürəm ki, hadisə nəticəsində dünyasını dəyişən insan da var və Allah ona da rəhmət eləsin, ruhu şad olsun, hadisədir, baş verib. Aytən xanım, Allah şəfa versin. Detallar haqqında bizə birazdan məlumat veriləcək, hörmətli tamaşaçılar.